Azərbaycan yoruş qafan yolunun Qubadlıdan keçən hissəsində yeni yol lövhəsi quraşdırılıb. Modern az və digər Azərbaycan portalarının yazdığılarına görə, iyulun 14-də sosial şəbəkələrdə bunun fotoları paylaşılıb. Məlumatə görə, "Diqqət, Azərbaycan Respublikasının ərazisinə daxil olursunuz" sözləri yazılmış lövhə Şurunluq yaşayış məntəqəsi ərazisində quraşdırılıb. Qeyd edək ki, bu yolun 21 kilometri Azərbaycan ərazisindən keçir və Azərbaycan tərəfi sentyabrın 12-sindən həmin ərazidə post quraraq İrandan Ermənistana gedən yük maşınlarını yoxlamağa başlayıb. Azadlıq Radiosunun Erməni Xidməti hazırda vəziyyətin bu cür davam etdiyini yazır. Adının çəkilməsini istəməyən İranlı sürücülərdən biri radionun Erməni Xidmətinə müsahibəsində iddia eləyir ki, Azərbaycan polisi müxtəlif bəhanələrlə onlara irad tutmağa çalışır. Müşkil ki, bu yolda bərik çanta maşınu eyni zamanda nəğər müdarəm. Hə? Problem ondadır ki, yol çox dardır. Onlar yük maşınlarını saxlayıb bizdən yanacaq istəyir. Kəməri taxıb taxmadığımızla maraqlanırlar. Əskənçək çeyn vəcə. Pul verməyiblər. Yox, almamışdılar. Ha. Demişdi, bə bu dəfə sizə hörmət edirik, gedin. Ha. Ondan sonra alacağıq paranı. Ermənistana girdığımız zaman gömrükdə 185.000 dram erməni parası vermişik, ödəmişik. Yəni bir torpaq pulu vermişik. Biz bu malı Ermənistan'a gətirmişik, Azərbaycan'a yox. Azərbaycan bizdən para istəsə olmaz. Çünki Ermənliyə biz bu torpaq başı parasını vermiş tanikalırdı, bu tank idi, 330 dollar gələn baş bizə pul gəlir. Burada təsdiq <mur> <ya>. yoxdur, gemax yoxdur. Heç <mur> nə, nə istirahət yeri var, nə peydaş var. Bu korona, bu nə xoşluğuna biz köpərdə sərgərdandım. Azərbaycanın Gömrük Xidməti isə məsələyə münasibət bildirərkən bəyan eləyib ki, respublikanın bütün ərazilərinə daxil olan xarici nişanlı yük maşınları qaydaya əsasən gömrük rüsumu ödəməlidirlər. Azərbaycan prezidentinin köməkçisi Həkmət Hacıyev bu arada İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi ilə görüşüb. Səfir görüşdən sonra özünün Twitter səhifəsində yazıb ki, iki tərəfli əlaqələrin son inkişafı və ümumi maraq doğuran məsələləri müzakirə ediliblər. Azərbaycan ötən il 44 günlük müharibə nəticəsində 30-la yaxın Erməni qüvvələrinin işğalında olan Qarabağın bir hissəsi və ətraf 7 rayonu öz nəzarətinə qaytarıb. Laçın dəhlizi və ya Qarabağdakı Ermənizması ilə Azərbaycan ordusu arasındakı təmas xəttində isə Rusiya hərbiçiləri yerləşdirilib.